Qarabağı azad görmək, qeyd etdiyim kimi Heydər Əliyevin və bütün dünya azərbaycanlılarının əsas arzusuydu. Biz bu arzunu, Azərbaycan xalqının arzusunu yerinə yetirdik. 8 noyabr 2020-ci il əbədi tarixdə qalacaq. Mənə bax bu meydandan Şuşanın azadlığı ilə bağlı hərbi raport veriləndən sonra, bu binanın üstünə bayrağımız qaldırılandan sonra mən atamın məzarını ziyarət etdim və ürəyimdə dedim ki, tapşırıq yerinə yetirildi, mərzə edir Ali Başkomandan İlham Əliyev. Ondan sonra Şəhidlər Xiyabanını ziyarət etdim. Şəhidlərimizin ruhu qarşısında baş əydim. Ürəyimdə dedim ki, qanınız yerdə qalın. Bugün Ulu Öndərin əziz xatirəsinə hörmət edərək biz bu zəfərə, bu qələbəyə hər zaman layiq olmalıyıq. Hər birimiz hər bir yerdə. Bu zəfər eyni zamanda hər birimizin üzərinə əlavə məsuliyyət qoyur. Biz bu zəfərə layiq olmalıyıq. Əminəm ki, belə də olacaq.